Sualım Musa müəllimədir. Musa müəllim, Qumran sizin ilk övladınızdır. Bəli. Atalıq hissini ilk dəfə Qumraldan hiss etmişsiniz. Bəli. O duyğu, necə xatırlayırsınız o duyğunu? Tərəni xanımla qovuşduz və Tərəni xanım... Xatırlamaq deyəndə ki, hər bir valideynə öz övladı əziz olduğu kimi, bəli, mənə də övladlarım əzizdir. Bəli. Yəni, onlar özləri də bilir, Tərəni xanım da bilir ki, gecə saat 3-4 hansısa bir arzunu yerinə yetirmək mənim üçün xoş olub. Bəli. Yəni ki, gedim onların hansı nəsə bir... Alça istəyiblər, gedib gecə ilə alça da gətirmişəm onlar üçün. Ürəklərinə istəyib onları, yəni, alıb gətirmişəm. İstəmişəm ki, həmişə yox söhbət olmasın. Çalışdığım qədər, bacardığım qədər çalışmışam ki, onların istədikləri arzuları yerinə yetirə bilim. Bəs Qumra? Mən, yəni, Musa müəllimlə ümumiyyətlə, atqızlar atalarına hər zaman yaxın olurlar da, bu bir çarəmdir də, yəni, atqız oğlanlar anaları ilə rəfiq olurlar, dost olurlar, qızlar ataları ilə. Sizdə olub mu belə bir dostluq? Mən onu xatırlayıram ki, ən çox o vaxt uşaq idim, düzdür. Bəzən dalaşırdılar, elə olurdu ki, sözləri bir-birindən çəp gəlirdi. Mən həmişə aralarına girirdim, yəni barışdırırdım, qoymurdum, yəni evdən getsin və yaxud da nəsə eləsin. Uşaqkən bunlar daha çox əlbəttə ki, yadda qalırdı, belə hadisələr getdiyimiz yerlər idi, belə hər şey gözəl olub, çox şükür. Böyüdükdən sonra artıq ayrılırıq, hər kəsin öz ailəsi təbii ki, hər kəsin öz ailə məsuliyyətini, artıq özümdə anayam, özümdə o hissləri keçirdirəm uşaqlarıma qarşı, ataları da. Bəli, məndə də, yəni hər bir şey necə, hər bir evdə, ata-ana arasında mehribançılıq olub, bizdə də elə olub. Hər zaman sevgi, qayğı görmüşük, çox şükür. Nə istəmişik, alınıb, nə istəyib. Tərinə xanım həmişə... Bir səhv tutanda bunlarda, dərslərini oxumayanda, yaxşı evdə palaçırpan vardı. Palaçırpanla bunları döymək istəyəndə, mən də yemişəm o palaçırpanla. Girirdim, qoymurdum bunları ki, döysün. Dəyirdi bir ikisi də mənə. Axırı sındırdım, tulladım onu ki, bəs edə. Bunları da döyürsəm, jəkəzimizə mən də döymək. Çox açılmamış bir sirdir ki, palaçırpanla. Ümumiyyətlə, evdə ən çox döyülən uşaq elə mən olmuşam, deyə bilərəm. Çünki həm də çox qorxaq olmuşam. Üstümə qışqıran kimi qaçırdım. Mama da həmişə nervlənirdi ki, gəl bura, yox, mən gedirdim. Düşürdülər dalımca, daşı gizlənirdim ki, tapmasın. Qunal, hərdən elə olur ki, qızlar analarını söyləyə bilmədiklərini ataları ilə paylaşırlar. Olub mu, haçan bax belə ilk dəfə atana sarıldın və paylaşdın hansısa bir sirri və hansısa bir sözü və oldu mu? Natiq çox ağır, ürəkdən al çəkdi, bilmirəm niyə. Əslində, mən çox hamı bilir bunu, anama bağlı insanam, belə deyəcəm. Yəni, bilmirəm nədəndir, ana sevgisi mənim üçün hər bir şeydir. Yəni, mənim iki övladım var, onlardan da üstündür, ötədir, bacım var, fərqi yoxdur. Yəni, kim olur olsun, o sevginin qarşısına heç bir sevgini ala bilmirəm. Özümdən asılı deyil. İstər yoldaşıma qarşı sevgi olsun, istər fərqi yoxdur, indi sevgilər müxtəlifdir, amma ana sevgisi məndə çox zəif yerimdir. Yəni, hər nə etsə mənə toxunan bir mövzudur, hər nə olsa... Bu paylaşımın anasını eləyir mənim. Mən hamı sual verir ki, niyə ancaq ana? Çünki anamın əziyyəti üzərimdə hamıdan çox bilirəm, onun istəyini də hamıdan çox görürəm, təbii ki. Çox əziyyət çəkib, çox əziyyət var gəlməkdə, çox. Bilirəm, hər bir ana uşağı üçün, təbii ki, indiki dövrdə hər bir şeydir, valideyindir təbii ki, yaxşılığınız deyir. Ancaq mən həmişə elə bilmişəm ki, bizdə daha fərqlidir. Bir şey danışacağım sizə. Məsələn, mənim çox-çox mənə yaxın bir xanım var. Yoldaşından ayrılıb, ikinci dəfə ilə həyata qurub, evladları ilə bərabər öz həyat yoldaşı ilə uşaqlar elə bil ki, onun yanında böyüdülər. Bir gün onun bir balası, uşaqlarından biri, yəni burada deyir ki, mən familiyamı, soyadımı dəyiş, bu atamın soyadını qoy, yaşadığı da, yəni bir bərabər yaşayır. Anası həyəcanlanıb ki, niyə bu belə? Axı deyir, mən indi ailə qurduğu kişinin qızıyam da, sən özü necə hiss eləmişsən əmmişə? Bilirsiniz, əslində bu mövzu biraz
həm şəxsidir deyəcəm, həm də yox, içərdən insanın bilirəm. Yəni, məndə deyirəm, hər insanın indi özünə uyğun xasiyyəti var, xarakteristikası var. Bəzən elə olur ki, bu cür həyat bəzən çətin olur. Bəli, uşaq olursan, qəbullanmaq var, hər bir şey. Amma zaman ötdükcə hər bir şey yerin tutur. Hər şey, şükür Allah, çox gözəldir indiyənə kimin. Hər zamanda, yəni, yoxluğunu, varlığını əksik olmayıb da, yəni, hiss elətdirməyiblər, çox sağ olsun, hər ikisi də. Sadəcə, nə bilim, həyatı, hər kəsin həyatı bir cür yazılıb. Təbii ki, əsas, mən həmişə fikirləşmişəm ki, qızlar anadan, və fərqi yoxdur, oğlanda da belədir, amma əsasən qızlar anadan yetim qalır. Ümumiyyətlə, şaxlar belə. Allah analarımıza dəyməsin. Amin. Bu mövzu.